İgitler dövüştüler. Dört tane tank. Dört tane canım. Merhaba bizim. Tek hücumdadı. İmilli Karaçoğlu diye geldi. Dört tane tankın dört tane üç tane heyet oldular. Görüntülərdə Naxçıvandan olan əsgərləri, tankçıları görürsüz. Vətən müharibəsində ölkənin bütün şəhər və rayonlarından əsgər və zabitlərimiz torpaqlarımızın işğaldan azad edilməsində qəhrəmanca vuruşub. Misilsiz xidmət göstəriblər. İgidlər döyüşdülər. 4 dənə tank. 4 dənə. Mərhaba bizim. Tək hücumdadır. İmilli Qaraçoğlu tankın 4 dənə, 3 dənə heyət oğullar. Abbasov, səni də alqışlayıram. Hə, yaxşı. Ayıqsa alqışlayır, oturman yer yoxdur. Özünü də çəkin mənə də. Mütləq bu mövqeyi axşam qorumaq lazımdır, tutmaq lazımdır. Görsən artilleri işləyir, vururlar. Bizimkilər də arxadan bunlar. Arxadan gəlir ki artilleri, yani anıma ilə gəlmir. Gecə düşəkimiz... İrəlliyirlər, gecə, göz, bizimkilər gecə gözlüyür. Ha, gecə düşəkimiz. Bizimkilər gecə gözlüyürlər. Bir kek usuyu ver bu içine. İki kurtum için verin. Gizem, gizem, gizem. Gizem, gizem, gizem.